yoldaşı olaraq şikayətim var. Bu çox normaldır, biz insanıq. Tekilanı mən oxudum ki, məni Meksikada tanısınlar. Afrikalı bir dənə oğlan. Mənim elədiyimi sən eləyə bilməzsən. Ay Allah, inşallah heç bir dostum incəməz. Doğum gününüzdə belə qalmaqallıq söhbət kimi olmasın. Məncə hamıya da lazımlı mesaj da çatdı buradan. 100 ildən sonra dinləməsinlər. Yəni mən onun pulunu qazanmaq istəyirəm. Mən sağ ikən dinləsinlər. Milyon dənə seçə biləcəyimiz pəncərə var. Gəl bu pəncərədən bax. Mən artıq belə tərif olanda çox da danışa bilmirəm. Səyyar studiyamızın bu dəfəki qonaqları gənclərin sevimləri Ayaz və Hisli. Xoş gəlmisiniz dəyərli dostlar. Xoş gəlmisiniz. Dostlar, xoş gəlmisiniz bir daha. Xoş gördük Rauf. Səyyar studiyamıza. Teşekkür ederim. Bugün bizim 10 yaşımız tam olur Asan Radionun. Ümumiyyətlə maraqlıdır, radionu dinləyirsinizmi? Ümumiyyətlə radionun aranız necədir? Bir ifaçı kimi. Buyurun, işləsin. Yəni radionu əlbəttə dinləyirik. Yəni bu bizim işimizin bir parçası olduğu üçün işimizi mütləq şəkildə izləməliyik. Yəni iş kimi əslində dinləyirik, amma bəzən həqiqətən də o vibe gəlməlidir ki, görə radioda nə verirlər. Və radioda axtardığım, şazamladığım playlistimə əlavə elədiyim çox musiqi olub bu arada. Asan Radiodan şazamladığım çox musiqi olub. Təbii ki, izləyirik. Məncə Ayaz da 100% izləyirəm. Bəli, 100%. Çünki statistikalara mən həmişə baxıram ki, bilim dost radio hansıdır. Orada ən çox həmişə topda məndə Asan Radiodur. Musiqilərim ən çox Asan Radioda gedir. Ona görə də Asan Radio mənim favımdır. Bu da ayrı bir Təşəkkür edirik. Təbii ki, yəni ümumiyyətlə gün ərzində sizin ifalarınız Asan Radioda səslənir ki, xüsusilə sizin duetiniz deyilənləri biz bir çox, necə deyərlər, bir neçə dəfə gün ərzində səsləndirik. Necə oldu? Ümumiyyətlə sizin o proyekt izləyicilər tərəfindən, dinləyicilər tərəfindən bəyənildimi? Sizin ürəyinizcə oldumu? Buyurun, Ayaz, istəyirsiniz. Mənim üçün həqiqətən yəni çox möhtəşəm işdir. Birincisi buradan yazarımıza, müəllifimizə, Miroya təşəkkürlər. Mənim üçün deyirlər hər dənə həyatı bürünüb yıxıların içinə. Bu mənim üçün deyil əylənmək, oturub zirvədə uğuruma içirəm. Miro'dur müəllifi, Dahinə təşəkkürlər, aranjmanını etdi. 5 ildir biz studiyalara giririk, mahnını oxuyuruq, bəyənmirik, qalır ayrı-ayrı mahnılar çox etdik. Amma nəhayətində deyilənlərin üzərində dayandıq və deyilənləri çıxartdıq. Düzdür, Hissin başqa bir favorite mahnısı da var duet üçün. Bu deyilənlər mənim projem idi. Gələcəkdə gözləsinlər, bir dənə də duet olacaq, o da Hissin projesidir. Hissin proyekti. Siz nə qədər vaxt düşünürdünüz sənin proyekti? Nə vaxta çıxar? Təbii ki, 2026-nın düşünürəm mart və may aylar arasında onlayn ola bilər yəni. Gözləyəcəyik. Dostlar, hər şeydən əvvəl siz çox yaxşı bilirsiniz ki, ümumiyyətlə, burada biz sizin həm də dostluğunuzu görürük. Çox yaxşı Hiss və Ayaz, çox yaxşı dostdur. Biz bir dəfə Ayazla bunu da necə deyərlər, bu barədə də çox danışmışıq əslində. Sizin çox maraqlı xarici səfərləriniz də olur. Bu barədə də bizə həmişə Ayaz danışır. Varmı yenə qarşıdan müxtəlif səfərlər birlikdə yenə? Yanvarda İtaliyaya getməliyik, görə Ayaz. Nə? Hətta əgər okeyləşilsə... Özür bugün mən Şengen almışam, da Ayazı gəzdirik, görə. Mən də vizam ala bilsəm gələcək. Hətta Avropada konsert təklifləri də çox gəlir. Ola bilər, onlar da dəyərləndirək 2026-da. İkinizə birlikdə? Bəli, 2026-da. Yəni, əslində çox olur təkliflər, sadəcə olaraq ya zamanımız uyğun gəlmir. Elə olur ki, məsələn, rayderimizi qarşılamırlar falan. Ona görə düşünürük ki, 2026-nın martında ola bilər Almaniyada konsertimiz olsun. Çünki hələ ki komandamızın apardığı danışıqlıqlar hələ ki yəni müsbət olumlu tərəfdə gedir. Olsa bu dəfə də həm ziyarət, həm ticarət. Niyə deyək, Azərbaycanda bu qədər çox sevilirsiniz və təbii ki, xaricdə yaşayan həmvətənlərimiz də sizi dinləyirlər. Məncə onlar çox yaxşı olar ki, elə siz onların yanında gedib konsert verəsiniz, canlı şəkildə sizi dinləyirlər. Biz Ayaza bu sualı vermişik, sizə də vermək istəyərdik. Ümumiyyətlə, Ayaz necə dostdur? Necə dostdur və necə iş yoldaşıdır, belə deyək. Sizdə həm dostluqdur, həm işdir bu baxımından. Yəni, ən yaxın dostumdur. Yəni, bir də, inşallah heç bir dostum incəməz, amma bir də ondan qabaqda heç kim yox. Bir də Ayazdır. Artıq bu hissə paylaşıldı, çıxarır. Xüsusi başlıqla. Bir də Ayazdır. Ayaz, yəni, çox pozitivdir. Çox, yəni mən Ayazın ən çox sevdiyim tərəfi odur. Yəni çox pis bir vəziyyətdə, negativ daha doğrusu vəziyyətdə belə Ayaz o vəziyyəti çox pozitivə çevirən bir insandır. Yəni bir insana necə bir dost lazımdır ki, yəni çox belə negativ vəziyyətlərdə o vəziyyəti
gülləndirən, o günəşləndirən bir dost həmişə Ne güzel sözler. lazımdır. Çok Yəni, maraqlı. o Bunları Ayaz çox elə bir insan, həqiqətən elə bir insandır. Yəni, o təbii ki, içində hamı yaşayır, o öz duyğusunu, ondan çabalanır. Amma Ayaz yəni özündə, o içində onu yaşasa da ətrafa heç vaxt onu göstərmir. Təbii ki, mənə daha yaxın bir-iki dostu var, onlara göstərir, amma bunu belə drama queen-i eləmir də. Sadəcə mən də bunu yaşayıram və bu çox normaldır. Biz insanıq. Daha gəl başqa pəncərədə var. Yəni bir dənə bizim pəncərəmiz yoxdur. Milyon dənə seçə biləcəyimiz pəncərə var. Gəl bu pəncərədən bax. Həmişə pozitiv pəncərədən baxır. Mən Ayazın sevdiyim, ən çox belə sevdiyim tərəfi odur. Bu veriliş belə davam edir. Ayaz, bu qədər çox tərif, bu qədər çox yaxşı hisslər işləyirsiniz. Buradan o tərəfə mən danışmayayım, bu verilişi həsr Ayaz Röya. Sağ olsun Röya, mən də ondan eyni şeyi almasam təbii ki onu ötürə bilmərəm. Əsasıdır ki, frekansımız, enerjimiz tutur dost olaraq. Amma iş yoldaşı olaraq şikayətim var, yəni məsələn. Yəni məndən olmasa bu insan işləməz də, yəni duetdən söhbət gedir. Yəni bütün reislər dodur, Röya dur bunu çəkməliyik, Röya dur bunu çəkməliyik. Başdan cağalladıram ki, Röya dur gedib falan yerdə qəşəng yer var, gediyor orada yeməyi yiyək. Ora gedəndə deyirəm ki, həbsi giyimimiz qəşəngdir, bir də reis çəkməyik. Çəkin, hə. İş yoldaşı olaraq yəni mən daha baskıcıyam mən Röya'ya qarşı ki... Öz proyektlərimə də qarşı məncə daha çox şey də belə SMM ki, necə deyim, SMM deyil də, yəni belə şey kimi yanaşmıram da, yəni bunu paylaşmıram. PR eləmək biraz zəifdir də sizdə. Çox zəifdir. Məsələn, Ayaz çox idealdır. Mən həmişə Ayaz deyirəm ki, Ayaz sən o tərəfin məndə olsaydı, yəni çox yaxşı olardı. Çox istərdim ki, Ayazın o həvəsi var. Sizin proyektdə də deyəsən elə Ayaz daha çox PR edir. Eynən, səhər durur, yoldan o həvəslə durur, o motivasiya ilə durur. Tək onu yox ki, onun öz mahnısı da çıxardı. Məsələn, o özü deyirəm ondan nəyisə çək paylaş. O eləmir. Məsələn, mən götürürəm ki, nə paylaşam, təzə mahnısı çıxıb özüm paylaşıram. Hə, o mən yerimə paylaşır. Onun həvəsi yoxdur belə şeylərə. Dostlar, qarşıdan bayram gəlir. Maraqlıdır 31 dekabr necə qeyd edəcəksiniz? Yəni ki, səhnədə olacaqsınız, yoxsa? Təbii ki. Ümumiyyətlə, səhnədə olmaq, baxın, maraqlıdır. Bu özəl bir gündür, amma siz həmin vaxtda işləyirsiniz. Bu qeyd eləməyə biraz, necə deyim, pis eləmirsiniz, yoxsa siz elə səhnədə doğrudan o insanlarla bir də qeyd eləmək daha xoşdur? Və necə Məncə biz səhnə üçün doğulmuşuq, Ayaz və mən, həqiqətən də. Biz əksinə, biz bekar evdə otursaq, biz onda çox pis olarıq. Biz səhnədə qarşılasaq, o daha bizə hər mənada, yəni tək pul deyil, təbii ki pul da qazanırıq, amma tək pul deyil. Biz səhnədə insanlarla, onlarla kontaktda olmağı daha çox sevirik, yəni. Biz bunun üçün doğulmuşuq. Ayaz səhnə üçün doğulub, mən səhnə üçün doğulmuşuq. Ona görə də biz səhnədə olmağı daha çox sevirik. Nəinki həmin gün evdə oturub, onsuz da bütün günü staliçin kimi, onsuz da bütün günü ailəmizlə, onsuz da dostlarımızla, yəni biz hər gün bir yerdəyik də. Yəni 31 dekabr oldu, bu 29 dekabr oldu, heç bir fərqi olmur. Əsas insanlarla, bu xalqımızla bir yerdə olmaqdır bizim üçün. Çox maraqlıydı. Məncə bu sözün artıq varmı Ayaz deyəcəyiniz hər hansısa bir əlavə bir ifadə? Əslində doğrudan da yəni səhnə üçün yaradılan insanlar elə hər zövqü də o səhnədən alır. Yetər ki o qarşıdakı insanlardan yaxşı reaksiya alsınlar ki siz biz hər zaman vurğulayırıq bunu. Doğrudan da mən əvvəldə də vurğulamışdım. Bu elə belə deyilən bir söz deyil də. Yəni Azərbaycan gənclərinin bu gün sevilən iki ifaçısı. Röya biz əslində Ayaza bu sual vermişdik. İstəyirəm sizə də verim. Bu bəzən yaxşı mənada sizdən məsuliyyət yaradır və ya davamlı olaraq insanların sizdən hər hansısa bir yeni layihələr işləməyi, bu biraz baskıdır, təzyiqdir, yoxsa yaxşı mənada təzyiqdir? Mən ümumiyyətlə o təzyiqlərə heç vaxt baxmamışam. Məsəl üçün, mən bir il əhvalım olmasa, mən bir il mahnı işləmərəm, məsəl üçün. Bəs bu sizi geri atmır öz yaradıcılığınızda, yoxsa? Təbii ki atır, təbii ki yəni atır. Amma ki, mənim əhval-ruhiyyəm çox önəmlidir, yəni və o əhval-ruhiyyə ilə ortaya çıxartdığım mahnı da sonda öz nəticəsini verir də, yəni görür. Milyonlar olur, yəni. Bir mahnıda ki, necə deyim, daha az reaksiya olub, mən düşünürəm ki, o mahnıya çox belə həvəslə yanaşmamışam. Həvəsim olub, amma ki, o həvəslə yanaşmamışam, o əsl Röyanın da, hissinin həvəsi ilə. Amma mən belə çox belə qulaq asmıram o mahnını çıxarmaya. Hansı ki, mənim 3 il, 4 il əvvəldən onlayn, sadəcə storyaya atdığım mahnılar var ki, fanatlar deyir ki, dostlarım da deyir ki, mahnını onlayn elə. Amma o mənim əhval, modu gəlməlidir. Belə də yəni... Yəni öz əhvalınıza uyğun şəkildə. Modum olmalıdır, yəni başqa heç nə. Bəs geri dönüşlər necə? Məsələn, insanların sizin mahnılarınızda hər hansısa bir, bu ola bilər, tənqidlər ola bilər, yaxşı mənada bir fikirlərini, onlar sizin üçün necədir? Yox, çox oxuyuram, yəni
diqqətə alıram. 100% diqqətə alıram. Normal olaraq yəni həmişə yaxşı tənqid açıq. Aya siz deyərdim ki, ümumiyyətlə çox yaxşı bu ildə həm də bir proyekt təqdim elədiniz. Bu qlobala işləmək üçün varmı gələcəkdə Tekiladan söhbət gedir təbii ki? Olacaqmı yenə? Təbii ki, yəni yaxşı işlər olarsa, dilin fərqi yoxdur. Çünki həqiqətən musiqi evrensel bir dildir. Ona görə düşünürəm ki, əgər məsələn atıram bir ispan dilində mahnı ola bilər məsələn. Mən ispan dilini bilmirəm. Usluqla onu öyrənə bilərəm. Hansı ingilis dilində də bilirsən, amma ki elə qəşəng aksentdən oxumuşdu ki, ayol mən bunu dedim ki, heç Eynən. bilinmir də, yəni çox yaxşı Çox oxumusan. Yəni yaxşı çox qəşəng. Elə bir ki, hansı Afrikalı bir dənə oğlan. Çox yaxşı. Amma qlobala çıxmaq üçün məncə lazımdır. Necə? Yəni əslində tam belə deyim də, yəni bunu hədəfləyirəm ki, məsələn atıram Tekilanı mən oxudum ki, məni Meksikada tanısınlar, yox elə bir şey yoxdur. Yəni durmadan zaten işlər görürəm. Yəni məsələn atıram fərqli iş görəndə açıqcası bir də görürsən ki, yəni biraz indi doğum gününüzdə belə qalmaqallı söhbət kimi olmasın. Bir də görürsən ki, məsəl üçün paçamdan tutur bəzi müğənnilərdə. Məsələn onları prosta belə sirkələmək üçün göstərirəm ki, çox fərqli idi, çox uzağıq bir-birimizdən. Mənim elədiyimi sən eləyə bilməzsən. Yəni sən maksimum gedib Bu yaxşı bir mənada həm də bir mesaj var. Hə, yəni ki, o əslində elə mahnılar yəni mən bilirəm ki, qlobala düşmək üçün məsələn Gangnam Style atıram ki, dünyada ən çox danışılan dil ingilis dilidir, ondan sonra ispan dilidir, amma Gangnam Style məsəl üçün ayrı bir dildə dünyada top ən çox dinlənilən mahnı oldu zamanında. Yəni ola bilər ki, Azərbaycan dilli bir mahnı ilə necə Tarkan məsələn Şımarıq ilə bütün Avrasiyanı yəni zəbt elədi adam. Məsələn bugünkü gün Roza xan məsələn baxsan Azərbaycan dilində mahnı ilə bütün MDB ölkələrini yəni Rusiyanı belə yəni götürüb elə də qadın. Yəni bugünkü Azərbaycan dilində bir mahnı ilə də onu eləyə bilərsən. Mən bir dənə məqsədim var ki, dayanmadan çalışmaq, gedən ayağa daşlayar. Yəni hansı mahnı o qlobala düşəcək, yəni qlobal dediyim lap olsun qonşu dövlətlərə. Yəni hansı düşəcək onu bilmirəm. Amma fərqli işlər görməyimdə ən əsas səbəb odur ki, öz fərqimi ortaya qoymaqdır. Təbii ki, yəni və çəkilən əziyyətlər bir yerdən sonra məncə hamıya da lazımlı mesaj da çatdı buradan bilirəm. Və çəkilən əziyyətlər doğrudan da bir yerdən sonra öz bəhrəsini mütləq şəkildə verəcək. Və siz çox yaxşı bizim ötən müsahibələrin birində çox yaxşı vurğulamışsınız. Bəlkə illər sonra yenə o Tekila öz dəyərini də görəcək. Biz onu yəni çünki dövr dəyişir, artıq yeni nəslin yeni zövqü formalaşır ki, məncə o artıq birbaşa alfa nəsli adlandırdığımız bu nəslə xitab edən bir mahnı oldu. Ayrıca məsələn Türkiyədə baxırsan Demet Akalın, Hande Yener hansı ki məsələn 10 ildə onlar aktiv deyillər də 20 il qabaq oxuduğu mahnılar bugünkü bütün top chartlarda birdə gedir yəni. Musiqi belə bir şeydir ki, yəni bu yatırımdır. Məsələn mənərdən deyirlər ki, niyə görə siz bu qədər məsəl üçün də Allah'a çox şükür, yəni qazanırsınız amma çoxlu yatırımlar eləmirsiniz, sərmayələr, mülklər falan. Deyirəm ən böyük yatırımı biz əslində özümüzə eləyirik. O mahnıları qoyuruq ki, məsələn bu gün tutmayan bir mahnı 3 ildən sonra elə partlayacaq ki, yəni sənə o zamanda qazanmalı olduğunun 10 qatını qazandıracaq. Təbii ki. Ən yaxşı yatırım insanın özünə etdiyi yatırımdır mənim zənnimcə. Təbii ki, yəni əsas məncə bir sənətçi üçün də elə çox yaxşı vurğuluyorsunuz ki, onun ən yaxşı yatırımı məncə biz indi hazırda necə dinləyirik məsələn 100 il bundan öncə olan ifaları biz tapırıq, dinləyirik və sevərək dinləyiriksə, yox amma bağışda sözümü kəsdim. 100 ildən sonra dinləməsinlər. Yəni mən onun pulunu qazanmaq istəyirəm. Mən sağ ikən dinləsinlər onu xahiş edirəm. Nəvələr də, yəni. Biraz da umurumda deyil. Onda bir 10 il sonradan biz danışaq. Çox yaxın, çox qısa bir müddətdə. Öldürdü məni bu yüzden. Yəni mən əslində çox uzun müddətli bir yatırım düşünmüşdüm dəyər olaraq. Dostlar, çox sağ olun gəldiyiniz üçün. Düşünürəm ki, bu ümumiyyətlə dekabrın sonlarına doğru gərgin qrafikdə vaxt ayırdınız, gəldiniz. Son olaraq, ən pisi olaraq 2026-cı il üçün hədəflər, həm də bizim Asan Radionun 10 yaşına bağlı ürək sözlərinizi eşidib yekunlaşdırmaq istəyirik başlayır. Buyurun Röya sizdən. Məndən başlayaq. Asan Radio bütün əməkdaşlarına təşəkkür edirəm. Siz bizə həqiqətən dostsuz, ailəsiz, sizin ən gözəl günləriniz olsun və biz həqiqətən ən gözəl günlərinizin yanınızdayıq. Sizi dinləyirik, sevirik, təşəkkür edirik bizə dəstək olduğunuz üçün. Biz də sizə dəstək hər zaman, hər yerdə və yeni iliniz mübarək, həmrəylik gününüz mübarək, həmişə belə həmrəy olaq, xoş olaq, belə. Sağlam olaq, Ayşə sağlamçı olaq. Asan Radio 10 yaşınız mübarək olsun, 10 ilimizdə oldunuz, 100 yaşınız olsun. Belə də yəni artıq necə deyim, radiolar belə qlobala açılır da, yəni ki, arzu edirəm ki, o qədər musiqiləriniz, proqramlarınız o qədər möhtəşəm olsun ki, bütün dünyadan dinlənilsin Asan Radio və bizi dinləyən hər kəsə də təşəkkür eləyirəm, vaxtlarını ayırdılar. Hamımızın yeni ili mübarək olsun, hər zaman bir-birimizi sevək. Tək ehtiyacımız olan şey toplum içində yaşayaraq bir-birimizi sevməkdir. Hamımız möhtəşəm fərdik, tək olaraq amma çoxumuz.
Yəni toplum olaraq bir-birimizi sevsək bir dənə də problemimiz olmaz. Çox gözəl stat idi. Ayazdan biz çox Mən filosof. belə doğrudan da, yəni çox bəzən çox maraqlı belə bu cür statlar eşidirik. Dostlar, bir daha təşəkkür edirik. Çox sağ olun. Çox sağ Yeni ildə sizə bol-bol yeni proyektlər arzulayırıq. Bəli, sizə biz artıq radio olaraq Biz də sizə. arzulayırıq. Yəni həqiqətən bugünkü gündə Azərbaycan gənclərinin, hətta mən deyərdim tək gənc yox, müxtəlif yaş qruplarında olan insanlara yaxşı mənada xitab edə bilirsiniz və biz bugün küçədə sorğu keçirəndə 3 nəfərdən ən azı ikisi sizi tanıyırsa, bu məncə bir uğurdur. Doğrudan da rəqəmlər bəzən böyük rol oynamır. Əsas o insanların qəlbində yaranan sevgidir ki, onu yaratmağa bacarmısınız. Biz sizə uğurlar arzu edirik. Daha böyük yerlərdən, daha qlobal arenalardan səsiniz gəlsin. Minnətdarım. O arenalardan da bizi sən təqdim edəsən. Çox sağ olun. Asan radio deyəndə həqiqətən yəni ağlımıza gələn ilk insan da sənsən yəni. Təşəkkür edirəm. Və nəinki Asan radionun bütün tədbirlərdə səni aparıcı olaraq görürük. Hər zaman da belə gözəl bizi təqdim edirsən. Onun üçün də ayrıca təşəkkürlər. Çox sağ ol Ayaz, çox gözəl danışdınız. Mən artıq belə tərif olanda çox da danışa bilmirəm. Dostlar, bu dəfə Səyyar studiyamızda gənclərin sevimli ifaçıları Ayaz və Heysi idi. Gələn buraxılışlarda görüşənədək. Xudahafiz.